Yəni müəyyən bir kəsim var ki, bunu təbliğ eləməyə çalışır. Bunun üzərindən manipulyasiya etməyə çalışır ki, bu bölgədə bəli Azərbaycan qələbə qazandı, Ermənistan məğlub oldu, amma qalib olan Rusiyadır. Yəni müəyyən də əsaslandırmaları var ki, o əsaslandırmalar, yəni milli şüuru olan hər kəsi qıcıqlandırır və məsələnin merkantil maraqlar kontekstində, yəni izah olunduğunu başa düşürsən o baxımdan. Okeanın o birisi tərəfində, Amerika Birləşmiş Ştatlarında, Cənubi Qafqazda baş verənlər, xüsusilə də bu hal-hazırda mövcud olan reallıq təhlil edilib və bu qənaətə gəliblər ki, əslində Rusiya ümumilikdə Cənubi Qafqazda məğlub olub. Dolayısıyla Azərbaycanın yaratdığı bu vəziyyət əslində Rusiyanın məğlubiyyətidir. Materiala baxın. Rusiya Qarabağ müharibəsində məğlub oldu. Bunu ABŞ dövlət katibinin keçmiş müşaviri politolog Paul Goebel Cənubi Qafqazda geopolitika və böyük güc rəqabəti adlı panel müzakirəsi zamanı deyib. O həmçinin bildirib ki, Kreml Qarabağa ordu yerləşdirmək istəmirdi, lakin buna məcbur oldu. Bu fikirlərdə daha çox ABŞ-ın milli maraqlarının regiona təsiri, eləcə də ABŞ-ın burada iştirakçılığı, həm ATƏT-in Minsk qrupu çərçivəsində, eləcə də ABŞ özü şəxsən burada iştirakı ilə bağlı qərb ictimaiyyətinin fikirlərinə yönəlik, eləcə də Rusiyanın təsir imkanlarının azaldılması və Rusiyanın post-müharibə dövründəki vəziyyətinə aiddir. Müzakirə olunan məsələlərdən biri də o idi ki, regiona sülh məramlılar dəvət olunsun və Rusiya təkidlə Rusiya sülh məramlıların burada iştirak etməyini arzu edirdi. Nəticə etibarilə belə də oldu. Rusiya sülh məramlıları bölgəyə yerləşdirildi və bu da Rusiyanın maraqlarına uyğundu. Ekspertlər hesab edir ki, bu kimi fikirlər təxribat xarakterlidir və daha çox Ermənistan auditoriyasına yönəlib. Mən elə gəlir ki, beynəlxalq hüquq normaları çərçivəsində sülh məramlıların fəaliyyətinin təşviq olunması və onların öz fəaliyyətini tənzimləməsi regionda təhlükəsizliyə daha çox xidmət edir. Digər tərəfdən Paul Goebel bildirib ki, Ermənistanda müxaliflər və eyni zamanda iqtidardan olanlar Qarabağ münaqişəsi ilə bağlı Rusiyanın mövqeyini bəyənmirlər. Həm müxalifətin, həm də Paşinyanın, yəni iqtidarın əsas tərəfdaşı elə Rusiya sayılır. Digər tərəfdaşlar, yaxud da qərb tərəfdaşları bir o qədər də effektiv deyillər indiki yaranmış vəziyyətdə və onlarla effektli kommunikasiya qurmaq mümkün olmur. Çünki nə Paris, nə Vaşinqton buradakı vəziyyətə təsir göstərmirlər. İlqar Vəlizadə hesab edir ki, Paul Goebel'un bu açıqlamaları Amerikanın siyasi maraqlarına xidmət edir. Belə ki, rəsmi Vaşinqton bölgədə vəziyyəti dəyişərək Ermənistan üçün əsas tərəfdaş rolunu oynamağa çalışır. Amma hazırki mərhələdə bu mümkünsüz addımdır. Kamal Hüseynlə, Sanağa Dadaşov, Space Xəbər. Bəli, bu reallığa hər kəs öz baxış bucağından baxır. Hər kəs özünün nə qazandığını və rəqibinin nə qazandığını təhlil edir. O baxımdan da təbii ki, gəlinən nəticələr müxtəlifdir. Təbii ki, bizim azərbaycanlılar o sürətli savaş və ard-arda gələn qələbələr dönəmində elə bir ruh halına qapılmışdılar ki, vəssalam, hər şeyi bir dəfəlik bitirək, erməniləri ümumiyyətlə buralardan silək, süpürək, ataq, hətta tamam fərqli artıq fikirlər səslənirdi və bunu reallaşdırmaq üçün gücümüz də var idi. Amma dünya o dünya deyil. Yəni, elə bir dövrdə yaşayırıq ki, burada müəyyən o geosiyasi tarazlıqları qorumaq məcburiyyətindəsən. Bu elə məhz milli məsələdir. Milli suverenlik, milli müstəqillik, ondan sonra milli gələcəyə dair prioritetlər məsələsidir. Ona görə də o tarazlıqları qorumaq üçün bəzi məqamlarda geri addım atmaq da lazımdır. O geri atılan addımlar əslində bir müddətdən sonra heç də geriyə atılmış addım kimi yox, irəliyə doğru atılmış addım kimi görünə bilir. Yəni, tarix bunlarla doludur. Elə Azərbaycanın son 30 ili də bax, bu cür faktlarla, argumentlərlə doludur. Danışa bilərik burada, amma məncə o qədər vaxtımız yoxdur. Ona görə də səbirlə, təmkinlə bu reallığı yaradan dövlət, siyasi qüvvə bundan sonrasını da ən qısa zamanda reallaşdıracaq o gözləntilərimizi buna köklənmək lazımdır.